qalanı aparırdılar. 25 il ər arvad idi. Oğlanların ayrılmışdılar, qalmışdı. 25 il idi de biz burdaydık. Bax atamın görü üçün 18 il bir oğlan idi. Tək oğlan idi. 18 il imiş burdaymış. Valla bilmirəm. Yox, bunu desəmə yox. Aslandır böyürtə yazıb kağız ki, bu adam uşağının xəstəliyi ilə görü hələ ki bir aymı, iki aymı bunun uşağının psixoterapiyası qutarana qədər möhlət verin. Stopum, yəni stop yerində dursun. Belə deyib. Yəni bu psixoterapiya birinci, ikinci termin getdi uşaq. Dedilər, heç olmasa möhlət verin. Vəkil bunu yazıb göndərmişdi Türk vəkil ki, möhlət verin ki, heç olmasa bunun uşağının psixoterapiyası qutarsın. Ona görə. Yoxsa bunu deyirsəm, az da yox. Ona görə bəs, bəli, məni şəxsən qanunsuz, məni qanunsuz yola verdilər, yola saldılar. Mən ikinci gün onsuz da gedib o 2500 mənə pul verəcəkdilər. Mən onu götürüb, ailəmi də götürüb çıxıb gələcəkdim. Öz xoşumla gələcəkdim. Qanunsuz, qanunsuz. İnanırsan nə qədər millət var idi? Şoka düşdüm, qardaş. Samolyotda düz 40 dənə polis var idi. Hər ailəyə 2 polis, hər ailəyə 1 polis. Polislə gətdilər Azərbaycanın aeroportunda. Polislər təhvil verdi bizim polislərimizə. Sonra qayıtdılar dala. Bilmədi, üç nəfər kim idi, sən nə məsələ idi? Üç nəfəri ilə yanımızdan sırazı qoluna qandal vurdular, apardılar. Bilmədi, ünlə nə məsələ idi, valla da onu bilmədim. Sırazı apardılar başqa yerə. Qoluna da qandal vurdular. Ondan qalanın amma açıq-açıq yerdə sorğu sual. Bəlkə bir iki saat sorğu sual elədilər. Biz yüzüyü başı döyük, qardaş. Biz yüzüyü başı döyük, hə? Bizi gəldilər, məni stop verə-verə apardılar. Bizə nə qədər cəmaatı qanunsuz toparlayıb yığmışdılar. Bir samolyotda 40 dənə Azərbaycan ailəsi var idi. Bəlkə də 40-dan çox idi. Mənim stop vermişdim. Stopumu heç şey eləmədilər, gözləmədilər. 24-dü bax, məsəl üçün o Hüseyni 24-dü gələcək. Kağıza qol çəkmişik də stop kağızına. Amma bizi gəldilər, götürdülər səhər-səhər saat 5-6-da. Dedilər, familiya, Qədiyev familiya getməlisən. Nağayrın, polislə durub polis deyiləmək olmaz, dedi, getməlisən, getməlisən. Ha, özümü öldürdüm ki, mən stop vermişəm, dedilər, yox, getməlisən. Mən ücəyə başı deyəm, qardaş, neynim? Qurban olum Allah, xeyirlisi.